Əziz dostlar, əziz idmançılar. Siz bir neçə yumundan əvvəl Konya'dan vətənə qayıtmısınız. Böy qələbə ilə qayıtmısınız. Bir də ölkəmizin idman şöhrətini yüksəklərə qaldırmısınız. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm və sizə əldə edilmiş nailiyyətlərlə bağlı öz təşəkkürümü bildirmək istəyirəm. Əminəm ki, Azərbaycan xalqı sizinlə fəxr edir. Çünki bir daha bütün dünyaya göstərmisiniz ki, Azərbaycan idman ölkəsidir. Azərbaycan idmançıları öz gücüylə seçilən idmançılardır. 5-ci İslam Həmrəyliyi Oyunlarında 4-cü yerə layiq görülmək çox böyük nailiyyətdir. Və bu nailiyyət onu göstərir ki, bizim əvvəlki uğurlarımız təsadüfi xarakter daşımırdı. Bildiyiniz kimi 5 il bundan əvvəl Bakıda 4-cü İslam həmrəyliyi oyunlarında komandamız 1-ci yerə layiq görülmüşdür. Bu da təbii idi çünki öz doğma divarları həmişə idmançılara əlavə köməkliyi göstərir. Bu dəfə isə çox gərgin bu mübarizə nəticəsində biz 4-cü yerə layiq görüldük. Onu da bildirməliyəm ki, oyunlarda ölkələrin ən güclü idmançıları iştirak edirdilər. Və bizim idmançılarımız 99 medal qazanaraq onlardan 29-u qızıl medal, bir də ölkəmizin gücünü göstərdilər. Onu da deməliyam, bu da çox sevinclicil xaldır ki, idmançılarımız 19 idman növündə medallar qazanmışlar və bu da onu göstərir ki, idmanın bir çox növləri ölkəmizdə uğurla inkişaf edir. Əlbəttə ki, 1-ci yerdə, əgər belə demək mümkündürsə, güreşçilərdi. 23 medal qazanmışlar, onlardan 8-i qızıl medal. Bu da təbii ki, gülaş bizim milli idman növümüzdür və gülaşda ənənəvi olaraq biz uğurlar qazanmışıq. 2-ci yerdə gimnastikanın nümayəndələridir. 3 növ gimnastikada idmançılarımız 17 medal qazanmışlar. Onlardan 8-i qızıl medal olmuşdur. 3-cü yerdə qeyri-olimpiya idman növü kickboxing idmançılarıdır. Ə, onların qazandırdığı medalların sayı 15-dir. Onlardan 3-ü qızıl medaldır. Kanpo da oradan da böy nailiyyətdir çünki bu oyunlarda 50-dən çox ə, ölkə iştirak edirdi və ə, yenə də deyirəm mübarizə çox gərgin keçirdi. Ə, mən sizinlə eee oyunların açılış gününde Konya'da görüş esnasında emin olduğumu bildirmişdim ki siz ülkemizi layiqətlə təmsil edəcəksiniz. Şadam ki belə oldu. Və bir də nəyinki bütün müsəlman aləmi, bütün dünya idmançılarımızın gücünü görmüşdür. Hər dəfə bayrağımız qaldırılanda, himnimiz səsləndəndə Hər bir Azərbaycan vətəndaşı haqlı olaraq qürur hissiy keçirir. Hər qələbə bir daha bizim şöhrətimizi artırır.